İlk dəfə Böyük Britaniyada qeydə alınmış koronavirusun mutasiyası artıq Almanya, İspanya, Gürcüstan kimi ölkələrdə də qeydə alınmaqdadır. Xatırladım ki, Türkiyənin 17 şəhərində də 128 nəfərdə koronavirusun mutasiyaya uğramış növ aşkarlanıb. Bəs bu məsələ Azərbaycan üçün nə qədər realdır? Doğrudur, statistik olarak da gördüğümüz kimi hazırda COVID-19'un statistik göstericileri artık aşağı düşmeye başlayıb. Lakin bu yeni mutasiya olmuş genin olması da gözlənilməz hal deyil. Kərimə Abdullayeva qeyd edir ki, digər regionlarda virusun mutasiyaya uğramış növlərinin aşkarlanması Azərbaycan üçün də siqnal olmalıdır. Yenə də tam məsuliyyətimizlə virusa qarşı mübarizəmizi davam etdirməliyik. Yolxucu xəstəlikdən qorunmanın 3 qızıl standartı, sosial məzafənin gözlənilməsi, gigiyena qaydalarına əməl olunması, maskanın taxılması tədbirləriylə yanaşı, bilirik ki, hazırda uğurla həyata keçirilən vaksinasiya tədbirləri bu xəstəliklə mübarizədə geniş yer alacaqdır. Belə ki, vaksinasiya yolxucu xəstəlikdən qorunmanın karantinisidir hal-hazırda. Çünki xəstəlikdən qorunmada bilirik, həm sosial, iqtisadi, tibbi baxımdan ən səmərəli, effektiv və təhlükəsizlik bir metoddur vaksinasiya və bu xəstəliyin qarşısının alınmasında da öz müsbət effektini göstərəcəkdir. Qeyd edək ki, Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qoca mutasiyaya uğramış virusun hazırda peyvəndlərin hazırlanması ilə bağlı aparılan fəaliyyətlərə təsir etməyəcəyini, ancaq yeni mutasiyaların gələcəkdə bu sahədə müəyyən çətinliklər yarada biləcəyini deyib.